Salam. Qaspilisiyenin kimya müəllimi Dursunova Lalə. Əziz şagirdlər, bu dərsimiz qələvi metallar haqqındadır belə ki bu dərsimizdə sizinlə qələvi metallar, onların dövrü sistem cədvəlində yeri, qələvi metalların təbiətdə yayılma formaları, qələvi metalların sənayedə alınma üsulları və nihayet qələvi metalların fiziki və kimyavi xassələrini öyrənəcəyik. Əvvəlcə baxaq. Qələvi metallar hansı metallardır? Belə, doğru bilirsiniz. 1A yarım qrupunda yerləşən litium, natrium, kalium, ribidium, cesium və fransium metallarını biz qələvi metallar adlandırırıq. Qələvi metalların ümumi elektron formulları ns1 şəklindədir. Göründüyü kimi, qələvi metallar S elementləridirlər və cəmi 1 valent elektronuna malikdirlər. Qələvi metallar birləşmələrdə həmişə 1 bir valentlik göstərirlər və oksidləşmə dərəcələri sərbəz formada 0, birləşmələ şəklində isə müsbət 1-dir. Qələvi metallar aktivdirlər. Ona görə də təbiətdə onlara sərbəş şəkildə rast gəlmək olmaz. Təbiətdə yalnız birləşmələr şəklində tapılırlar. Mühüm təbiî birləşmələrinə baxaq. Natrium xlorid, xörək duzu və ya qalet. Natrium xlorid və kalium xloridin qarışığı silviet. Kalium nitrat Hindistan şorası. Kalium xlorid silvin. Natrium nitrat çili şorası və nəhayət natrium sulfatın kristal hidratı qlayber duzu. Qələvi metallar təbiətdə yalnız birləşmələr şəklində tapıldığı üçün onları sənayədə müəyyən üsullarla almaq lazımdır. Qələvi metalları sənayədə əsasən xloridlərinin və hidroksidlərinin ərintilərinin elektrolizi ilə alını alırlar. Misal üzərində baxaq. Natrium xloridin ərimcisinin elektrolizi zamanı katodda natrium, anodda isə xlor əmələ gəlir. Kaliyum xloridin ərimcisinin elektrolizi zamanı katodda kalium metali və anodda xlor qazı əmələ gəlir. İndi isə hidroksidlərinin elektrolizinə baxaq. Hidroksidlərinin ərimcisinin elektrolizi zamanı Katodda natrium metali, anodda isə oksigen qazı əmələ gəlir. Kaliyum hidroksidin də ərindisinin elektrolizi zamanı eyni ilə katodda uyğun metal, yəni kaliyum, anodda isə oksigen qazı əmələ gəlir. Unutmayaq, bu metalları sənayədə almaq üçün Ancaq duzlarının ərintisinin elektrolizini götürmək lazımdır. Suda məhlullarının elektrolizi zamanı sərbəst metal almaq mümkün deyil. Qələvi metalların fiziki xassələri ilə tanış olar. Qələvi metalların hamısı gümüşü ağ rəngli, yumşaq, asan əriyən maddələrdir. Unutmaya, qələvi metallardan yalnız seziyum gümüşü ağ rəngdə deyil, qızılı rəngdədir. Bu metallar o qədər yumşaqdırlar ki, litiumdan başqa hər birini bıçaqla kəsmək mümkündür. Bütün metallar kimi qələvi metallar da istiliyi və elektrikı yaxşı keçirirlər. Bu ardıcıllıqda xassələrin dəyişməsini diqqətlə öyrənək. Litium, natrium, kalium, rubidium, sesium və fransiyum sırasında soldan sağa doğru getdikcə sıxlıq artır. Yəni bu sırada ən yüngül metal litium ən ağır metal isə fransiumdur. İkincisi, bərklik azalır. Yəni bu sırada ən bərk metal litium, ən yumşaq metal isə fransiumdur. Ona görə də litiumdan başqa hər bir metallı bıçaqla kəsmək mümkündür. Əlmə və qaynama temperaturları azalır. Yəni bu sırada ən çətin əriyən və qaynayan metal litium metalıdır. İndi isə qələvi metalların kimyəvi xassələrinə baxaq. Xüsusilə də litium, natrium və kalium metalları üçün. Əslində qeyri-metalları öyrənərkən biz bu reaksiyalarla tanış olmuşuq. Bir də nəzərdən keçirək. Oksigenlə reaksiyaları. Qələvi metalları oksigendə yandırdıqda litium oksid, natrium peroksid Kalium isə superoksid əmələ gətirir. Tək yarıyaq, litium oksid, natrium peroksid və kalium isə superoksid əmələ gətirir. Qələvi metallar kükürdə adi şəraitdə reaksiya daxil olurlar və bu zaman sulfid əmələ gətirirlər. Litium sulfid, natrium sulfid və kalium sulfid. Qələvi metallardan yalnız litium azotla adi şəraitdə reaksiya daxil olur. Qalanları isə qızırıldıqda reaksiya daxil olurlar. Hər biri nitridlər əmələ gətirirlər. Litium nitrid, natrium nitrid və kalium nitrid. Qələvi metallar həmçinin hidrogenlə də reaksiya daxil reaksiya daxil olurlar. Bu zaman uyğun hidridlər əmələ gətirirlər. Litium hidrid Natrium hidrid və kalium hidrid. Bu hidridlərin su ilə reaksiyaya daxil olmasından hidrogen qazı əmələ gəlir. Qələvi metallar su ilə adi şəraitdə reaksiyaya daxil olaraq qələvilər və hidrogen qazı əmələ gətirirlər. Hər bir metala uyğun olaraq litium hidroksid, natrium hidroksid və kalium hidroksid qələvisi və hər birində hidrogen qazı əmələ gəlir. Qələvi metallar həmçinin halogenlərlə də reaksiya daxil olurlar. Yadımıza salırıq, flor, xlor, brom və yod halogenlərini biz artıq tanıyırıq və bu zaman uyğun halogenitlər əmələ gətirir. Məsələn, litium xlorid, natrium bromid, kalium yodid və s. Qələvi metalların alovunun rənginə baxaq. Litiumu amela gətirdiyi alovun rəngi qırmızıdır, natriumda sarı, kaliumda isə bənövşəyi rəngdədir. Qələvi metallar həmçinin turşularla da reaksiya daxil olurlar. Unutmaya Duru nitrat turşusundan başqa qalan bütün duru turşular qələvi metallarla reaksiyaya daxil olaraq uyğun duz və hidrogen qazı əmələ gətirirlər. Məsələn, natriumun xlorid turşusu ilə reaksiyasından natrium xlorid və hidrogen qazı əmələ gəlir. Natriumun duru sulfat turşusu ilə reaksiyasından natrium sulfat və hidrogen qazı əmələ gəlir. Qatı sulfat turşusu qələvi metallarla reaksiya daxil olduqda uyğun sulfat duzu, hapşki S qazı və su əmələ gəlir. Duru və qatın nitrat turşusuna baxaq. Duru nitrat turşusu qələvi metallarla reduksiya məhsulu kimi amonyak, qatın nitrat turşusu isə diazot monooksid əmələ gətirir. Qələvi metalların bir sıra fərqli xassələrinə baxaq. Qələvi metallar mayı amonyakla reaksiya daxil olaraq amidlər əmələ gətirir. Məsələn, birinci reaksiyada gördüyünüz kimi, natrium mayı amonyakla reaksiya daxil olaraq natrium NH2 formulunda natrium amid əmələ gətirmişdir. Natrium metali, natrium peroksidlə, kalium metali isə kalium superoksidlə reaksiyaya daxil olaraq uyğun oksidlər əmələ gətirirlər. Həmçinin natrium nitridin natriumla reaksiyasından natrium oksid və N2-nin əmələ gəlməsi reaksiyasına da öyrənilmiş olduq. Şagitlər, indi isə qələvi metalların tətbiq sahələrinə baxaq. Qələvi metallardan ən geniş tətbiq sahəyə malik olan natriyumdur. Natriyum əlvan metalurgiyada reduksiya edici kimi istifadə olunur. Əgər xatırlayırsınızsa, pirometallurgiyada metalları reduksiya edən vasitə kimi aktiv metallardan natriumu da göstərmişdik. Soda istehsalında, kaçığın alınmasında, növbə reaktorlarında işıq daşıyıcı kimi də natrium geniş istifadə olunur. Qələvi metallardan cezium isə işıq enerjisini elektrik enerjisinə çevirən fotoelementlərdə geniş istifadə olunur.